Laçına ilk köçün ardından onlar da günleri sayır. Atababa yurtlarına qayıdacaqları günü səbirsizliklə gözləyirlər. Əməkdaşımız Ülkər Əliyeva Laçın sakinləri ilə həmsöhbət olub. Çox çətindir. 92-ci ildə oradan yaralı formada çıxmaq, hər şeyini qoyub çıxmaq, normal həyat tərzini qəflətən sıfırdan başlamaq. Elə bir gün olmuyor ki, ya beynimdə, zihnimdə, idrakımda, fikrimdə, zikrimdə olmasın. Artıq həsrət sona çatır. Hər ötən gün Laçınlıları ata-baba yurtlarına bir addım daha yaxınlaşdırır. Ramin Abdullayev 31 ildən sonra uğrunda vuruşduğu, qan tökdüyü Laçını yenidən görməyə hazırlaşır. Laçına ilk köçün ardından Abdullayevlər ailəsi də günlərini sayır. Mənim ata-anam zəhmətkeş adam olublar. Yəni, elə çox imkana malik olmayıblar ki, yəni, istədikləri bir şey əmələ gətirsin, amma çox şükür, normal bir şey başa gətirmişdilər. Amma bugün dövlət mənim içimdə olan o istəyi tam reallaşdırılmış formada, yəni həyata keçir burada. Elə abadlaşma yedir ki, yəni elə formada yedir ki, şəxsən mən birinci dəfə öz evimi görəndə həqiqətən tanımadım. Laçına yedəndə əczaçılıqla məşğul olmaq istəyirəm. Öz sənətimlə məşğul olmaq istəyirəm. Laçın haqqında həyat yoldaşından eşidən Aynurə Abdullayeva o torpaqları görəcəyi üçün sevinclidir. Məndə 17 ildə Laçın haqqında çox gözəl təəssüratlar yaranıb. Düzdür, görməmişəm. İndi çox sevincliyəm ki, Laçına artıq nəhayət Allah şəhidlərimizə rəhmət eləsin ki, biz bugün Laçına qayıdacaq inşallah. Mən o torpaqları görəcəm. Televizordan, internetdən görmüşəm. Çox gözəl yəni şərait qurulur. Müsahiblərimiz arzu edir ki, növbəti çəkilişimizi Laçında, onların doğma evlərində, həyat bacalarında edək. Gözəl arzudur. Qayıdış sevincinə şərik olub, həsrətin sona çatdığı günü bir süfrə başına yığışaraq qeyd etmək diləyi ilə Ülkər Əliyeva, Əziz Əzizov, Şəlalə Qaşırınova, ATV Xəbər.